Ulu öndər Heydər Əliyev Azərbaycanın taleyində günəş kimi parlayıb. Qüdrətli dövlət xadimi kimi bu gün mövcud olan müstəqil Azərbaycan dövlətinin təməlini, bünövrəsini qoyub. Bu sözlər dekabrın 12-sində YAP Gəncə şəhər təşkilatında dahi lider Heydər Əliyevin əziz xatirəsinə həsr olunan anım günü ilə bağlı tədbirdə səsləndirilib. Tədbir ulu öndərin əziz xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. Azərbaycanın dövlətçilik tarixində müstəsna və əvəzedilməz yeri olan dahi şəxsiyyət Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən film nümayiş olunub. YAP Gəncə Şəhər Təşkilatının İdeoloji Şöbəsinin baş məsləhətçisi Hüseyin Budaqov, AMİA Gəncə Bölməsinin gənc tədqiqatçı alimi, YAP Gəncə Şəhər Təşkilatının sədr mavini, elm üzrə prezident mükafatçısı Elnur Həsənov dahi şəxsiyyətin keçdiyi şərəfli həyat yolundan, fəaliyyətindən və vətənimiz qarşısında tarixi xidmətlərindən ətraflı bəhs edib. Müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhrətli siyasi xadim, türk dünyasının böyük oğlu, xalqımızın ümummilli lideri Heydər Əliyevin vəfatından 16 il keçdiyini xatırladıblar. Gənc partiya fəallarından Hüseyn Bədəlov, Günel Novruzova çıxış edərək, mən fəxr edirəm ki, Azərbaycanlıyam söyləyən, ulu öndərimiz tərəfindən görülən böyük işlərin, onun həyata keçirdiyi xilaskarlıq və quruculuq missiyalarının məntiqi nəticəsi olaraq, bugün qədir bilən xalqımızın demokratik və hüquqi bir dövlətdə yaşamaq imkanı əldə etdiyini, xoşbəxt gələcəyi üçün bütün təminatları yaratdığını xüsusilə vurğulayıblar.